Bismillahirrahmanirrahim. Elhamdülillah ve salatu ve selamu ala Resulillah. Xalağa Allah'ın ismi yazılgan nərsiləni elib kirişkə bulamdu. Xalağa Allah'ın ismi yazılgan nərsiləni elib kiriş, məsələn, üzək və bunundan başqa qandaq nəsi buluşdan qat'i nəzər, bu məkruh təhrimi, haramğa yıqın. Şuna bunu elib kirməslik lazım. Lakin fulğa məsələn Allah'ın ismi yazılıb tikən, yakıma üzükkə Allah'ın ismi yazılıb tikən, şun bunu məd qoyab kiray desə, köpənçə halatda oğurlundu. Hacətxanda o adam xatırjam oltıranmaslığı mümkin. Şunun üçün alimlerimiz oğrulunuştan korksa bunu kuludun elip alkındı ço çın tutup elip ya ki yancı kıselip kirse duruz diyen karışımı oturup koygan. Kaçan bu ise oğrulunuştan korkuğa vakıtta. Eğer oğrulunuştan korkumasa yani kuyap kirişi ebzel yakşı.